Salam, hər vaxtınız xeyir. Yeni TV-nin canlı efrində xoş gördük hər birinizi. Bugün səhər saat 6-da Azərbaycanın iri şəhər və rayonlarında 2 günlük tətbiq olunan sərt karantin rejimi başa çatdı. Məlum olduğu kimi iyunun 4-də Başnazir Əli Əsədovun belə bir qərarı var idi ki, Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərlərində və eləcə də Abşeron rayonunda həftə sonu qadağası tətbiq olunsun və artıq qeyd olunduğu kimi bugün səhər saat 6-da həmin qadağa bitdi. Belə deyək və ümumiyyətlə bu həftə sonu məhdudiyyəti gələcəkdə yoluxma rəqəmlərinə necə təsir eləyəcək? Ümumiyyətlə belə bir qadağanın tətbiq olunması üçün hansı əsaslar vardı? Bax, bugün bu barədə söhbət edəcəyik. Qonağımız Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyevdir. Musa müəllim, hər vaxtınız xeyir, xoş gördük. Salam əleyküm, xoş gördük. Musa müəllim, əslində hər kəs karantin rejiminin növbəti dəfə yumşaldılma mərhələsini gözləyirdi və belə deyək ki, həftə sonu qadağası gündəmdə deyildi, belə bir qərar qəfildən verildi. Sizcə, ümumiyyətlə, belə bir məhdudiyyətin olmağına əsas yaradan hansı səbəblər vardı? Çox doğru söylərsiniz, bizim də gözləntilərimiz fərqliydi və mart ayının 20-sindən sonra başlayan karantin rejimi, yəni martın 24-dən artıq başladı, aprelin 4-dən də sərt karantin rejiminə keçdi və aprelin sonlarında artıq karantin rejimini biz yumuşatmağa başladıq. Və sərt karantin rejimi dövründə kifayət qədər deməli proses nəzarət altına alındı. Deməli koronavirusla mübarizə tədbirləri üçün lazım addımlar atıldı. İqtisadiyyatın qorunması, sosial təminatın həyata keçirilməsi, lazımi tibbi xidmətlər həyata aparmaqdan ötürü dərman ləvazimatlarının, avadanlıqların alınıb gətirilməsi, qoruyucu vasitələrin istehsalının Azərbaycanda həyata keçirilməsi və s. kimi çox vacib işlər görüldü və sərt karantin devri artıq bizim koronavirusla mübarizədə bu prosesi nəzarət altına almağımıza gətirdi, çıxartdı. Ondan sonraki etapda artıq bilirsiniz ki, sərt karantin devrinin artıq son devrlərində yoluxma halları 20-25-ə qədər inmişdi. Bu da bizi çox deməli, sevindirirdi və optimist bir fikrə gəlməyə sövq edirdi. Və buna görə də biz artıq aprelin sonlarından yumuşalmaya getdik. Deməli, 5 rayon qalmaqla, qalan bütün rayonlarda demək olar ki, karantin rejimi götürüldü. Ondan sonra isə qismən Bakıda və digər rayonlarda da karantin rejimi yumuşaldıldı və demək olar ki, biz cüzi sahələr qalmaqla, qalan bütün sahələrdə həyat öz əvvəlki ritminə döndü. Amma çox təəssüf olsun ki, vətəndaşlarımız görünür həm psixoloji cəhətdən, həm də ümumi mədəniyyət və intizamlılıq baxımından hamısı bu prosesə hazır deyildi. Və Cənab Prezidentin dəfələrlə vətəndaşları deməli, karantin rejiminə əməl etməyə, sosial məsafəni gözləməyə, sosial izolasiya tədbirlərinə əməl etməyə, sosial məsuliyyətini dərk etməyə çağırışları bir daha sübut olundu ki, öncədən görülən, planlaşdırılan və düşünülən bir addımlardır. Çox təəssüf olsun ki, vətəndaşlarımızın hamısı bir adam kimi, bir toplum kimi bu çağırışlara kifayət qədər dəstək verə bilmədilər. Təxminən vətəndaşlarımızın, mən deyərim, 95%-ə qədəri buna riayət etdi. Amma bu virus elədir ki, bir nəfər 200 nəfəri yoluxdura bilir. Və bu da son 2 həftədə artıq getdikcə yoluxma sayının artmasına, bu cümlədən ağır xəstələrin sayının artmasına və ölüm sayının artmasına səbəb oldu. Ona görə də operativ qərarca həftə sonu karantin rejiminin tətbiq olunması barədə qərar verdi. Onu da deyim ki, bu yalnız bizdə tətbiq olunan bir qayda deyil. Türkiyə təcrübəsi. Türkiyədə də var, başqa ölkələrdə də var və bu da özünü kifayət qədər, məsələn, qardaş Türkiyədə doğrultdu. Başqa ölkələrin də təcrübələrində müsbət əhəmiyyəti olduğu görünür. Onu deyim ki, bu 2 günlük karantin rejimindən bizdə müşahidələr apardıq, izlədik. Qərargahın, operativ qərargahın da məlumatların, polisin məlumatların, o cümlədən saytları izlədik. Əhalimizin böyük əksəriyyəti buna əməl etdi. Buna əməl etdi və düşünürəm ki, həftənin 3-cü ya 4-cü günlərində biz statistikada iniş görə biləcəyik. Əgər belə bir enmə olarsa,
gələn həftələrdə də bu prosesin də hesab edirəm ki, daha bir iki həftə tətbiq olunması mümkündür. Amma bütün qərarlar operativ qərargah verəcəkdir. Eyni zamanda bir qədər də təəssüfümüzü bildirməliyik ki, bütün vətəndaşlarımız heç də lazımi məsuliyyəti göstərmədilər. Hətta bu iki günlük karantin rejimini də pozan insanlar oldu, öz davranışına nəzarət edə bilməyən insanlar oldu. Bunların sayı qədər çox deyil, amma hər halda bu bütövlükdə cəmiyyətin əhval-ruhiyyəsində mənfi təsir göstərən, intizamı pozan və yoluxma hallarını artıran addımlardandır və bir daha bu bir siqnal oldu ki, işte vətəndaşlarımızın hamısı koronavirusun nə qədər dəhşətli, ağır və sonu hətta bilinməyən bir xəstəlik olduğunu dərk etmirlər. Musa müəllim, siz də qeyd etdiniz. Sanki karantin rejimi mərhələli şəkildə yumşaldılandan sonra, həyat müxtəlif sahələrdə, bəzi sahələrdə öz axarına qayıtdıqdan sonra sanki insanlarda bir rahatlıq, arxayınlıq yarandı. Yəni, düşündülər ki, artıq koronavirus bitib, artıq belə deyək də, bunun müalicəsi var və heç kim buna yoluxa bilməz. Cənab Prezident özü də bunu dəfələrlə çıxışında bildirmişdi ki, yəni bu hələ də koronavirusun bitməsi anlamına gəlmir. Bəs nədir bu insanlar, niyə cəmiyyətimiz belə deyək, adekvat davranmır? Bilirsiniz, Cənab Prezident dəfələrlə bunu söylədi, hörmətli birinci vitse prezidentimiz Mehriban xanım söylədi, vətəndaşlara dəfələrlə çağırışlar oldu və bunu mütəxəssislər də dəfələrlə öz çıxışlarında, müsahibələrində, vətəndaşlara müraciətində söylədilər ki, biz yaxın bir ili koronavirusla birgə yaşamalı olacaq və yaxın bir il ərzində koronavirusun planetdən çıxıb getməsi real deyil. Nə qədər ki, koronavirusun vaksini tapılmayıb, nə qədər ki, koronavirusun birbaşa ona təsir edə biləcək dərman vasitəsi tapılmayıb, müalicəsi yəni tapılmayıb, biz yalnız özümüzü koronavirusdan qorumaq yolu ilə bu xəstəlikdən kənarda dayana bilərik. Amma vətəndaşlarımızın, bilirsiniz, bir hissəsində bicanəlik var, bir hissəsində görünür savad və məsuliyyət çatmır, bir hissəsində mədəniyyət görünür o qədər deyil. Və bir çoxunu da mən hesab edirəm ki, sosial şəbəkələrdəki təhriklər, səhv məlumatlandırmalar və pozucu oradakı çağırışlar yoldan çıxartdı. Sosial şəbəkələrlə bağlı bu başqa ölkələrdə də bu problemlər var. Elə bil ki, koronavirusun tərəfində olan insanlar var. Xüsusən koronavirusu dəstəkləyir və onu cəmiyyətə daha çox yoluxdurmaq istəyən qüvvələr var. Və bu qüvvələr ola bilsin ki, təbii ki, antimilli qüvvədir. Milli qüvvə bunu etməz. Amma bu qüvvələrin məqsədi nədir? Bu bir qədər qaranlıqdır. Yəni, bəşəriyyətə mi qarşı qənim mi kəsilmişsən? Tək bizim ölkədə deyil bu. Ümumiyyətlə, dünyada bu qədər. Azərbaycan dilli sosial şəbəkələrdə deyil. Başqa ölkə ingilis dilli də var, italyan dilli də var, İranda da var, ya da başqa ölkələr, Avropada, Amerikada da var, belə çağırışlar. Çox vaxtında bizimkilər ya layk yığmaq xatirinə mi, nə bilim, özlərini orijinal göstərmək xatirinə mi, həmin məqalələri tərcümə edirlər, yerləşdirirlər və belə bir illüzya yaradırlar ki, koronavirus yoxdur, bu bir siyasi oyundur, bu bir iqtisadi, bir kiminsə məkirli niyyətidir. Necə ola bilər ki, 400 minə qədər insan ölübdür bu xəstəlikdən? Necə ola bilər ki, artıq neçə milyonu keçibdir bu yoluxanların sayı? Amerika kimi bir ölkədə gündə minlərlə insan dünyasını dəyişir. Rusiya kimi bir dünya nəhəngi aciz qalıbdır bunun əlində. İtaliya, Fransa, düzdür, onlar artıq addadılar bu prosesi, amma nə qədər itkilər verdilər. Bütün dünyada demək olar ki, təyyarə uçmur, səmada təyyarə uçmur. Belə bu qədər oyun mu olar, bu qədər zarafat mı olar? Dünya iqtisadiyyatı demək olar. Yəni, bu belə bir şeydir. Yəni, bunu inandırmaq insanlara bir qədər çətindir. O halda insanlar inanır ki, onun ya ailəsində, ya yaxınlarında, ya şəxsən tanıdıqlarında belə bir xəstəliyi görürlər. Və bu televiziya vasitəsilə, yeni TV vasitəsilə o insanlara müraciət edirəm. Əgər inanmırsınızsa, buyurun, gəlin klinikalara baxaq. Gəlin sizi gəzdirək o klinikalarda. Çox ürəklisinizsə əgər, qorxmursunuzsa koronavirusdan, bircə gün gəlin orada
o tibb bacısının, o sanitarın gördüğü işi görün. Görün ne kadar ağırdır, ne kadar çetindir, ne kadar eyni zamanda məsuliyyətli olmaqla yanaşan bir təhlükəlidir. Buna görə də o insanlar tək özlərinə zərər vurmurlar. Ətrafdakı tanıdığı, tanımadığı yüzlərlə insanın həyatını təhlükə qarşısında qoymuş olurlar. Musa Məhəm, yəqin siz də mənlə razılaşarsınız ki, bəzi vətəndaşlar bu qaydalara əməl etmək, xüsusilə də maska ilə bağlı, artıq ötən həftə Milli Məclisdə bununla bağlı qərar qəbul olundu, maska taxmayanlar cərmələnir. Yayın gəlişi artıq belə deyək, bu qadağaların tətbiqini bir qədər də çətinləşdirir icrasını. Yəni bəhanələr var ki, maska taxa bilmirəm, boğuluram, istidir. Bax, bununla bağlı bilirsiniz, çətindir, doğrudan da çətindir. Mən onu etiraf edirəm. Yəni mən buraya gələndə gördünüz maskadaydım. Özüm də necə tərin içində idi. Çətindir bunlar. Sosial məsafəni qorumaq lazımdır. Ehtiyac yoxdursa evdən çıxmaq lazım deyil ümumiyyətlə. Amma bu çətindir, amma bu ölümdən çətin deyil axı. Ölümdən ağır deyil axı. Orada reanimasiyada bir gün yatmaq, 1000 gün maska daşımaqdan ağırdır, çətindir, fəlakətlidir. Biz bunları da düşünməliyik. Və bu maska ilə bağlı Milli Məclisdə qanun qəbul elədi bunu. Yəni bu tək maska deyil. Sonra lazım olarsa operativ qərargah qərar qəbul elərsə ki, başqa fərdi qoruyucu vasitələrdən də istifadəmiz zəruridir, məsələn, əlcəkdən və yaxud da başqa geyim formalarını. Bu da qəbul olunmaz. Çünki ayrı bizim yolumuz yoxdur. Nə qədər ki vaksin yoxdur, biz ancaq bu yolla özümüzü qorumalıyıq ki, bu yoluxma həddən artıq çox olmasın və yavaş-yavaş da sona getsin. Əlbəttə çətindir, bunu bilir. Amma bu çətinlik o demək deyil ki, bu mümkün deyil və yaxud da bu lazım deyil. Burada bu çətinlikdə daha çox bir bəhanə, belə dərdim, həvəsimi var, bir bəhanə var. Amma burada bu zərurətdirsə, bunu biz hamımız eləməliyik. Əgər müharibə devridirsə, səngərdə qalmaq lazımdırsa, biz deməyəcək ki, çətindir səngərdə qalmaq. Leningrad blokadasında, 2-ci Dünya Müharibəsində 900 gün insanlar susuz qaldılar, yaşadılar. Çətinlik oydu, çətinlik bu deyil. Buna görə də Allah'a şükür, indi bizim iqtisadi həyatımız özünün yolunda gedir. İtkilər hamısını təbii ki, dövlət qarşılayır. Sosial həyatımız yerindədir. Bir ərzaq qıtlığı, ərzaq problemi yoxdur. İndi bu maska taxmaq da bu zəruri hallarda mütləq taxmalıyıq hər birimiz. Və Milli Məclisin də qərarı var, qanun qəbul olunubdur. Və maska taxmadan küçəyə çıxanlara cərmələr tətbiq olunacaq. Müəyyən yerlərə, idarələrə, müəssisələrə girəndə maska taxmasan cərmələr tətbiq olunacaq. Bu da işte vətəndaşlara qarşı bir təzyiq yolu deyil. Sadəcə vətəndaşı intizama dəvət etmək, vətəndaşı daha çox məsuliyyətli etmək, özünü və ətrafındakını qorumaq tədbiridir. Musa Məhəm, yəqin sosial şəbəkələrdə siz də izlədiniz həftə sonu qadağaları ilə bağlı ki, buna rəğmən belə yenə də Azərbaycan polisinə, polisə müqavimət göstərənlər tapıldı. Nə etməliyik əslində? Mən o hadisələrdən də düzü çox belə həyəcan keçirdim, peşman oldum və bir qədər də öz millətim adından utanc hiss elədim. Azərbaycan polisi kimdir? Azərbaycan vətəndaşıdır. Bizim övladlarımızdır, bizim kimimizin oğludur, kimimizin qardaşıdır, kimimizin atasıdır, kimimizin əmisidir, dayısıdır. Azərbaycan polisi öz vəzifəsini yerinə yetirir və şərəflə yerinə yetirir. 3 aydan çoxdur ki, polisin gecəsi günüzü yoxdur. Polis də insandır, polisin də şəxsi həyatı var, polisin də psixologiyası var, polisin də emosiyası var, polisin də bir yorulma həddi var. Nəticədə insanın əsəbləri bozulur. Və gecə günüz polis yağışda, qarda, küləkdə, istidə, soyuqda bu vətəndaşın keşiyindədir. Qanunun keşiyindədir. Polis bu qədər humanist davranırsa, bu qədər insani davranırsa, bu qədər mədəni davranırsa, ona qarşı qanun pozan insanın belə davranışı çox belə deyərdim, bəyənilməyən, təqdir edilməyən və ictimai qınaq törədən bir məsələdir. Azərbaycan polisi bu dövrdə özünü çox yüksək humanist dəyərləri ilə göstərdi. Yüksək mənəviyyatı ilə, səbri ilə, təmkini ilə, mədəniyyəti ilə göstərdi. Televizyarda biz görürük, maskasız gecəni polis maska çıxardı təqdim edir.
Ama onu cərimə eləyə bilər, onu apara bilər, yox. Polis küçədə karantin rejimini pozub insan, qadın küçədə, polis maşınına qoyur bunu evinə aparır. Ama polis onu aslında apara bilərdi polis məntəqəsinə, şəxsiyyətini aydınlaşdırana qədər orada saxlaya bilərdi, cərimə eləyə bilərdi, ama polis bunu eləmir. Polisə zəh vururlar, mənə dərman lazımdır, mənə çörək lazımdır. Bu heç polisin işi deyil, vəzifəsi deyil. Ama polis görürsən, gəlir onun qapısını döyür, deyir, buyur. Bu dərmanımı istəmişdir. Buyur, Allah sənə çörək gətirmişəm. Və polis xəstəsi olanın öz maşınına qoydu apardı bu günlərdə xəstəsinin yanına. Yası düşəni, biz gördük bunların hamısını. Öz maşınında apardı, həmin yerə qoydu. Bizim Azərbaycan polisi. Amma buna qarşı bəzi vətəndaşlarımız olduqca böyük çobutluq, intizamsızlıq və qanunsuzluq törətdilər. Heç şübhəsiz ki, o insanların hamısı layiq olduqları cəzanı alacaqlar və almalıdırlar. Və təkcə cərimə ilə də bu qurtarmalı deyil. Çünki bu tək polisə qarşı deyil, bütövlükdə cəmiyyətə qarşı bir hörmətsizlikdir, qanuna qarşı hörmətsizlikdir. Epidemiya dövründə karantin şəraiti təxminən fövqəladə və hərbi şəraitə uyğun bir vəziyyətdir. Və həmin dövrdə polisə əl qaldırmaq, polisə müqavimət göstərmək, polisə qarşı təhqiramiz hərəkət eləmək, elə dövlətə əl qaldırmaqda dövlətə təhqir etməkdir. Buna görə də bunu hər kəs bilməlidir. Amerikada əgər polisə qarşı bu davranış olsa, polis yerində həmin adamları güllələyərdi, ona heç kim deşinə deməzdi. Gördünüz, bir neçə gün bundan qabaq Amerika televizyonlar göstərir. Orada o qara dərli bir vətəndaşı, zərurət yox idi. Yıxdı yerə dizi ilə başladı boğulmağa. O qışqırır ki, mən nəfəs ala bilmirəm. Amma onu öldürdülər. Onlar çıxdı getdi. O polisin elə uzaqbaşı, ictimai belə filan şeydən sonra, baskılardan sonra onu işdən çıxartdılar. Amma Azərbaycan polisi heç vaxt belə bir hərəkət eləmir. Amma polisə qarşı əl qaldırırlar, polisə qarşı başqa yaramaz hərəkətlər olunur. Bu olmaz. Bu bütövlükdə cəmiyyətin və dövlətin qaydalarına, adətlərinə, ənənələrinə ziddir, qanunlarımıza ziddir və buna yol vermək olmaz. Musa müəllim, son günlərin koronavirusla bağlı statistikası qorxuducudur və demək olar ki, biz 3 rəqəmlidən son vaxtlar aşağı inə bilmirik və yoluxma sayı sağalma sayını üstələyir. Sizcə bu Azərbaycan üçün pik həddirmi? Yoxsa? Mən deyə bilmərəm bu pik həddir, ya bundan da çox ola bilər. Prinsipdə biz Avropa ölkələrinin təcrübəsində gördük ki, əhalisi 10 milyon və 10 milyondan yuxarı olan ölkələrdə pik həddi hər halda 500 yoluxma, 450-500 arasında belə oldu, hətta 500-ün də üstündə oldu. Amma biz bunu arzulamırıq və istəmirik tək ki, bu qədər də gəlsin, çatsın. Və çox istəyərdik ki, bu günlərdə vətəndaşlarımız bu qayda qanunu əməl eləsinlər, məsuliyyət hissini dərk eləsinlər, sosial məsafəni gözləsinlər, qoruyucu vasitələri gözləsinlər, əllərini tez-tez dezinfeksiya edici məhlullarla yusunlar və s. tədbirlər həyata keçirməklə biz bunları aşağı salaq. Artıq biz 100-ə çatanda yadınızdadır, biz çox həyəcan keçirdik 100-ə çatanda. İndi amma 300-dən aşağı inmir. 300-ü keçə də bilər, 400 də ola bilər, mən yenə deyirəm. Ola bilər, 500 də ola bilər. Bu heç arzu olunan bir şey deyil, çünki artıq bizim klinikalarımız dolmaq üzrədir. Reanimasiyada artıq yer çatışmazlığı artıq hiss olunur. Və nəzər alsaq ki, bizim həkim tip kadrları da bunu bu qədər gəlib çatdıra bilmirlər. Çünki həkimlər də hamısı gecə gündüz işləyə bilməz. Bu motor deyil, mexanizm deyil, insandır. Bunda müəyyən saatdan sonra, müəyyən gündən sonra dincəlməlidir. Amma burada da hər həkim də çalışa bilmir burada. Burada ixtisaslaşmış həkimlər olmalıdır. İnfeksionistlər olmalıdır, reanimatologlar, pulmonologlar və s. olmalıdır. Bunların da sayı məhduddur, o qədər çox deyil ki, sonsuz sayda elə xəstələrin sayı artdıqca biz də həkimlərin də sayını artıraq. Bunu ona görə də bu klinikalarda biz hamısını bu xəstələrlə doldursaq, bizim o bir xəstələrimiz də var axı. Ona görə də gündə Azərbaycanda minlərlə başqa səbəblərdən xəstələnən insanlarımız olur. Xəstəxanlara müraciət edən 10 minlərlə insanlarımız olur. Bunlar hamısını geri də qaytara bilməli, çünki bunlara da bu yardım göstərilməlidir. Buna görə də bizim həm tibbi resurslarımız, həm kadr resurslarımız kifayət qədər qorunmalıdır.
Və bunu da qorumaq bir növdə vətəndaşlarımızın məsuliyyətindən asılıdır. Çünki artıq bəzi ölkələrdə, ilə Avropa ölkələrində də biz gördük, müəyyən vaxtdan sonra artıq xəstələri evə qəbul etmədilər. Hətta reanimasiya yardımı göstərəndə isə daha ağır xəstələrə yardım göstərmədilər ki, bunu elə həyatın, belə dərdin, buraxdılar, baxdın həyatın umuduna, başladılar o birilərlə məşğul. Bir növ seçim etmiş oldular insanlar. Seçim etdilər, bəli, bu da çox ağır bir seçimdir və bilirsən ki, insanın həyatını artıq seçirsən. Gələk buna gələk, biz gələk yol verməyək və buna gəlib çıxmaq. Şükürlər olsun, bizdə hələlik öncə görülən tədbirlər kifayət qədər var və cənab prezidentin uzaq görən, doğrudan da uzaq görən bir tədbir idi ki, 10 yeni koronavirusla mübarizə üçün klinikanın tikilməsi barədə sərəncam imzalandı, 6-sını dövlət tikir, 4-ünü özəl sektor tikir, təbii ki, dövlətin sifarişi ilə. Artıq bunların ikisi istifadəyə verilibdir. Azərbaycan ən böyük klinikası, yeni klinik açılan kimi. Onların ixtiyarına verildi, 22 başqa klinika bu sahədə çalışır. Amma əlbəttə biz gündə 300-400 nəfər yoluxsa, bunu əlbəttə bunu çatdırmaq olmaz. Elə 10 gün ərzində bu 3000 adam eləyəcək. Buna görə də biz çalışmalıyıq ki, yoluxmaların sayı azalsın. Musa Məhəm, diqqətinizi bir psixoloji məqama çəkmək istəyirəm. İyunun 4-də başnazir artıq həftə sonu qadağaları ilə bağlı qərar verəndən sonra həftənin cümə günündən artıq insanlar marketləri üst tutdular. Biz bir tərəfdən qadağaların, belə deyək, qadağanın tətbiqi üçün, bu yoluxmanın azalması üçün bu qadağanı hökumət tətbiq edir. Amma digər tərəfdən marketə gedən insanlar maskasız, sosial məsafə qorumadan, belə deyək, bir-birinin üzərində çox sıxlıqla öz tələbatlarını marketdən almağa çalışdılar. Nəzərə alsaq ki, bu həftə sonu qadağaları növbəti həftələrdə də ola bilər, istisna deyil. Vətəndaşlarımıza nə demək istəyərdiniz? Birinci bilirsiniz, siz bizim verilişin əvvəlində soruşdunuz ki, bu karantinin müsbət təsirləri olacaq olmayan. Onun üçün dedim ki, üçüncü, dördüncü günü gözləyək. Çünki o beşinci gün ki, biz o sosial məsafəni pozduq, karantin şərtlərinin hamısını pozduq və kütləvi şəkildə heç bir məsafə gözləmədən marketlərə getdik. Bunun mənfi təsirlərini biz görəcəyik. Xüsusən Bakıda, mən hesab edəm ki, bir neçə gündən sonra, 4-5 gündən sonra yoluxma hallarını sayı artsa, bu bizi təəccübləndirməsin və onu o cümə gününün günahına yazaq. Və vətəndaşlarımız, bu psixoloji bir moment idi təbii, başqa ölkələrdə də bu olmuşdu və vətəndaşlarımız yəqin ki, hazırlıqlı olmalı. Çünki onların o marketdən aldıqları bundan sonra bir ayda bəs edəcək. Və hesab edirəm ki, əgər operativ qərargah belə bir qərarı verəcəksə, Həftənin üçüncü günündən bu qərarı verməlidir ki, dördüncü, beşinci, iki gün insanların da vaxtı olsun işdən sonra bura getməyə. Və növbəti bir məsələ də heç şübhəsiz ki, biz bir qədər bu məsələlərdə məsuliyyətli olmağı da bacarmalıyıq, çalışmalıyıq. Yəni, biz həmin günün marketlər heç bağlı olsaydı, heç bir həyatımıza təsir etməyəcəkdir. Uzaq başı bir gün, iki gün biraz lazım olduğu olan qidaları yeməyəcəkdir. Bundan dünya dağılandı. İnsan 40 gün az qala bilir. İnsan bir həftə susuz qala bilir. Buna görə də hesab edirəm ki, o psixoloji bir ajiotaja, o psixoloji gərginliyə və bir-birimizin həyatını təhlükəyə qoymağa ehtiyac yoxdur. Bundan sonra da ona gərək yoxdur. Musa Məhəm, bu təcrübə qeyd olunduğu kimi Türkiyədə, əsasən qardaş Türkiyədə biz həftə sonu qadağalarını gördük, amma bizdəki təcrübə ilə oradakı təcrübənin belə bir fərqli məqamı var idi ki, Türkiyədə çörək sixləri açıq idi və belə deyək, məhlələrdə o paylanılırdı. Əgər gələcəkdə bu hal bizdə növbəti dəfə təkrar olunsa qadağalar, həftə sonu qadağalar, elə bir təklif mümkündürmü ki, verilsin, çörək sixləri işləsin və məhlələrdə paylanılsın ki, bəlkə də bu ajotajın qarşısını ala bilək bu yolla? Bu prinsipdə bu da bir yoldur, əlbəttə bunu da eləmək olar, amma hesab edirəm ki, burada bir gərgin bir şey yoxdur. Bilirsən, çörək hamıya çatdı, ərzaq hamıya çatdı, gördünüz, heç kim çörəksiz də qalmadı, ərzaqsız də qalmadı, heç kim acından ölürəm də demədi, heç bir problem də olmadı. Sadəcə biz bunu bir böyük bir faciə kimi qəbul edirik ki, vay, iki gün marketlər bağlı olacaqdır. Nə olacaq iki gün marketlər bağlı olanda? Kənd yerlərində gördüm, bir də gördüm, Həftələrlə heç magazin açılmış, insanların da yadına düşmür. Yəni, hər kəsin evində bir qaz peçi var ən azı, bir xofqası var və bir kilo un alıb öz ailəsinə çörək təpişmək olardı, düzdür mü? Yəni, bu bir problem deyil. Biz bunu da bir böyük problemə çevirməli deyilik və sosial şəbəkələrdə görürüm, bəziləri bunu bir zarafatla, məzə ilə, bəziləri
belə çox bir emosiyayla, hiddətlə yazırlar da, paylaşırlar da. Bunlara da bir zərurət yox, bir ehtiyac yoxdur. Ən əsas odur ki, biz bir-birimizin sağlamlığımızı qoruyaq. Çalışaq ki, bu xəstəliyi tez Azərbaycanda nəzarət altına alaq və sıradan çıxaraq ki, normal həyatımıza qayıdaq. Bəli, əsas odur ki, hər birimiz vətəndaş məsuliyyətini hiss eləyək və ən azı özümüz, yaxınlarımız üçün karantin rejiminin qaydalarına əməl eləyək. Çox sağ olun, Müsam əmin. Təşəkkür edirəm vaxt tapıb gəldiyiniz üçün, minnətdaram. Belə, biz bugün sərtləşdirilən karantin rejiminin başa çatmağı haqqında danışdıq. Qonağımız Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev idi. Bizi izlədiyiniz üçün minnətdarıq.